Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xəbər verdiyimiz kimi müğənni Rəqsanə İsmailovanın həyat yoldaşı Fazil Əmrəslanovla aparıcı Sərxan Kərəmoğlu arasında qalmaqal yaşanıb. Axşam az xəbər verir ki, bir neçə saat əvvəl Fazil Əmrəslanovun səs yazısını sosial şəbəkədə paylaşan aparıcı indi də müğənninin səsli ismarıcını Instagram səhifəsində yayıb. Mənim nə Moskvada, nə də ki Azərbaycanda heç kimdən qorxum yoxdur. Ayağımı yerə qoysam, bir kəlməmlə 5000 kişi ayağa durar. Rusiyada oğlanlar var ki, öldürürlər, heç miydi də tapılmır. Oğlumun tək canına and içmişəm, bunun heyfini səndən alacam. Özün də bunun şahidi olacaqsan. Sən özün yaxşı bilirsən ki, Rəqsanənin və Fazilin əli girmədiyi yer yoxdur. Sən sərxanlığını göstərərsən, mən də rəqsanəliyimi. Görək kim udacaq, kim qalib gələcək. Məni polislə qorxudursan, polis mənə nə edəcək? Rusiyada şikayət ərizəsi yazmışsan, mənə nə edəcəklər? Heç kimdən qorxmuram, deyə Rəqsanə səs yazısında bildirib.